Hər kəsə salamlar dostlar, mən Abdullah bu günlə qarşınızdayam. Bu videoda başlığında gördüyünüz kimi Elephant Monetary Tokeni təqdim edəcəm. Bu videoda bu fikirlə ndə dedindən şərhləmə, hər haqqında məlumat verməyə çalışdım. Video keçən kanalıma abunə olma, videonu bəğən və daha çox təsvirlə gəlməyinizi. Yorum ataraq fikrinizi mənimə bildirməyi yaddan çıxarmayın. Əgər bunların hamısı sizə kömək etsə, gördüyünüz kimi saytımızın ana səhifəsində, daha qarşıda bir səhifə açın dostlar. Burada tokenimizin belə bir simvolu və burada da adı gəlir dostlar bu tokenin. Bu tokenin nəsiz prinsipləndir, onun haqqında məlumat verim. Bu tokeni gedib PancakeSwap-dan alıb gətirirsiniz dostlar və gətirib bu öz saytında da Ən siz bu token dostlar, e, stik edə bilərsiniz. Necə olacaq? İndi hamısı haqqında məlumat verəcəm dostlar. Burada da ilk öncə token haqqında məlumat almalıyıq. Burada go deyərək tokenin səhifəsinə daxil ol oldu dostlar. Elephant Money Dashboard. Burada bizə token haqqında məlumat eləyir. Nə qədər token niyə almaq istəyirsiniz, neçə BNB ilə almaq istəyirsiniz. Burada bizə məlumat eləyir ki, Binance Smart Chain zənciri altında olunmuş dostlar. Hər transaction-da 1% köhnəcə eləyən bir token dostlar. Elephant tokenin nummonum istədilə istəyir. Bu adi bir reportdur. Yəni sadə Solidity tərəfləri dostlar. Bunlar gördüyünüz kimi. Yəni Solidity tətini endirək. Gördüyünüz kimi bütün məlumatlar burada verilər. Elephant git git home də aç. Su detalları, digər adamların linklərini verilib. Daxil olub məlumatı incələyə bilərsiniz. Biz burdan çıxdıqsa bunu pull kon səhifəsində dəyişdirib geri qayıdıq. Burada görürsüz ki, Turtle üçün belə bir YouTube videosu veriblər dostlar. YouTube videosunda özlərinə izlədiyinizən boyunca zapladım. Metamat səhifəmizə daxil oluq dostlar. 1 bin 1 bin bilərdəmsə. 1 bin bilirəm. Bunu yalnızdan sonra ala bilərəm rahat bir şəkildə. Burada ən son alış-satışları görə bilərsiniz maraqlıdır dostlar. Bunu aldıqdan sonra daxil oluq bura da. Bura daxil olduqdan sonra geri əvvəlki səhifəyə geri qaydayıq eləfə bunu. Burada gördüyünüz kimi token trunk stamp bölməsi və burada qoya klikləb bu səhifəyə daxil oluq. Gördüyünüz kimi burada connect wallet etdikdən sonra andaq valetinizi bura connect edə bilərsiniz dostlar. Həqiqətən veb sayt dizaynı məsələsi hamısı üst səviyyədə dostlar. Yəni mən belə bir şəkildə heç bir, bir token görməmişdim. Bu bir yenilikdir, yenilik bildiyiniz ki, mənim çox oldu. Burda gördüyünüz kimi biz Connect Wallet-də edə bilərik. Nəticə ki biz Binance Smart Chain ağımız var. Matə çahında yoxdur dostlar. Mən burdan Smart Chain ağını seçirəm və daha sonra burda wallet-imi connect edirəm rahat bir şəkildə. Burda connect elədikdən sonra dostlar artıq wallet-im bura connect oldu və burda mənim wallet-im düşdü dostlar. Mən nə qədər debot alacağam, nə qədər trunk alacağam, nə qədər bizə tökə bilərəm, nə vaxt dəbə salam. Sizə nə məlumat verilir dostlar gördüyünüz kimi mint and layer. Burada nə edə bilər? Burada depozit edə bilərsiz. Nə qədər trunk verə bilmisiz desə, onları edə bilərsiz. Daha sonra burada çap clip edə bilərsiniz dostlar. Burada withdraw bölməsi var. Əslində əgər siz içəridə pul varsa, onu çəkə bilərsiniz dostlar. Burada transfer bölməsi var dostlar. Siz burada pulunuzu transfer edə bilərsiz rahat bir şəkildə və air drop bölməsindən isə dostlar, önə qədər air dropunuzu baxıb düşüb onu götürə bilərsiniz. Burada sizə ən son məlumatlar verilir dostlar. Burada trunkun illik 205% verdiyini göstərir dostlar. Maraqlıca, yəni 100 dolları 205 dollara yox 300 hə 305 dollar gətirə bilədi səhifəmizdə dostlar. E, yəni 305 dollar elə oldu toplamda. Burada biz tortuya haqqında məlumat elə gördünüz ki, məqaləyə daxil olub, bundan yüklü videosunu inzəyə bilək dostlar, qısa bir şəkildə. Yəni 32 milyon market cap olan tokenlə Nələr görəsən? Burada gördüyünüz kimi, ÇK kripto bundan haqqında video çəkirəm, dostlar. Maraqlıdsa ingilis dilində bilənlər gəlib bu videonu dincələyə bilər, dostlar. Artıq burdan çıxa bilərəm mən, çünki mən artıq maraqla gəlmirəm. Aşağıda deyim, dostlar, burada gələcəkdəki dəyəri nəhakada, likvid, nə olacaq, nə haqqında, likvid, sərdi, likvid və sərə haqqında məlumat verilir, dostlar. Trunq haqqında. Trunqun nəyə gələcəkdəki sapresinin nə boyda olacağını və sərə, dostlar. Məlumatlar verir. Burada mini quit və sərə haqqında məlumatlar daxil olur maraqlı deyə bilərsiniz. Bunların Telegram kanallarına daxil olun deyir, dostlar. Telegram kanallarına daxil olun. Gördüyünüz kimi, Telegram kanallarında 3764 nəfər var olur. Yəni az rəqəm deyirlər üstünə yedirirlər. Amma an, an söhbətdə gedir. Maraqlıdırsa daxılıb sizə üst səhifələrimizi verə biləriz həqiqətən dostlar. Çünki mən Ə suallarım var. Eləm sağ olsunlar. Adminlər hər zaman mənim sualımı cavabladı və heç bir sualımı cavabsız qoymadı. Siz də maraqlısınız dostlar, da daxil olub öz suallarınızı verə bilirsiz rahat şəkildə. Artıq burdan da çıxa bilirəm dostlar, yeni ana səhifəyə geri qayıdacağım. Burda ana səhifədə burda 3 nöqtəyə tıqlayırıq dostlar. Bunların vaxtda təlim məsələdincəyə bilərsiniz. Gördüyünüz kimi də bunlar set kartu belə alıblar dostlar. Set cardin nə qədər vacib olduğunu bəlkə də hamımız bilirik. Twitter hesablarını necədir. Daxil olaraq ilk öncə dostlar bunların whitepaperinə, whitepaperinə incələyə bilərsiniz dostlar gördüyünüz kimi. Burada səhifələrdə nələr haqqında məlumat verildiyi və sərhə 10 abunə məlumat verir. Gördüyünüz dostlar. Burada 16 səhifədən ibarət olduğunu deyir. Aşağıya gedim. El. Elephant token haqqında məlumat verir dostlar. Necə işləyəcək? İş prinsipi nədir bəs elə? Maraqlıca girincə bilərsiz. Bu yaxda dediyim kimi aşağıya gedirəm dostlar. Digər şeylər var. Trunk haqqında məlumatdır dostlar. Revanç olur trunk alırsınız dostlar. Trunkun dəyəri 1 dollarda sabit qalacaq. Gələcəkdə onu da bu kimi sabit eləyəcəklər dostlar. Bu da hədəflərindən biridir. Artıq burdan çıxa biləm dostlar. Gördüyünüz kimi set qonağı almağa davam edir. 83% artıq onlayn aldı dostlar və yaxın gələcəkdə çox etmə bu 100% olacaq. Yəni set qatı bildiyiniz kimi bu işlərdə ən hörmətli adətlərdən biridir yəni bir başda gedir dostlar bu alət. Bu aləti almaq da elə belə asan məsələdir. Burdan çıxıram dostlar daha sonra Elpha Money var dostlar. 8568 taç tapdım, mən taç patıram. 520 tweet tapdılar. 520 tweet yetərincə tweetdir dostlar. Yəni bu qədər aktiv olmaqla həqiqətən çox yaxşıdır. Ən son postları belə bir postdur. Dostlar, bunları yenilik gətiriblər. Binance Smart Chain ağının altında onun haqqında məlumat verir. Burada ən son postları irit edirəm. Daha sonra aşağı endirəm dostlar. Elephant Money belə bir post paylaşıb bunda like atıram. Aşağı endirəm Elephant Money belə post paylaşıb bunda like edirəm və aşağı endirəm dostlar. Gördüyünüz kimi digər paylaşmalara da like atıb verirəm. Artıq burdan çıxa bilək dostlar. Məncə bütün hər şey məlumat verdim. Elə bir məlumat vermədiyim səhifə qalmadı. Burdan da dostlar bunun dilini hansı dildə istəsəz qoya bilərsiz. Əgər hansı dil maraqlıdsa. E, Burdan da çıxa bilərəm dostlar. Bu günlük bu qədər. Kanalıma abunə olma, bir də bənə daha çox təzə videolar gəlməsi üçün yoruma tox bunu mənə bilməyə kömək edən çıxartmayın. E, Həqiqətən e, yaxşı belə bir izləyicilərim var dostlar. Həmvə sevirlisə hansısa masdan gecəfədə göçdə yaş bax. Yorum yazmadan yaddan çıxartmayın. Sağ olun.